Salam hər kəsə. Bu gün sizə Amerika səfirlikləri barədə məlumat vermək istəyirəm. Artıq bilirsiniz ki, mart ayından bəri bütün dünyada Amerika səfirlikləri bağlanmışdır və normal viza vermə prosedurları dayandırılmışdır. O cümlədən green card tutanlara da viza vermə prosesi dayandırılmışdır. Bunlar azmış kimi Trump dekabrın 31-də apellyasiya məhkəməsinə, yəni 9-cu dairə apellyasiya məhkəməsinə təklif irəli sürdü və bu təklifdə deyilirdi ki, Amerika kim viza almaq istəyirsə bir aylıq sağlamlıq sığortası olmalıdır. Bu vizalara green card, turist, iş vizası və ya hər hansı bir digər vizalar daxil. Bir aylıq sağlamlıq sığortası almırsa, bir aylıq xəstəxana xərclərini ödəyə biləcək məbləğdə balansında pul olmalıdır. Yəni, bunu göstərməlisiniz səfirlik. Bu nə qədər məbləğdir? Amerikada bir aylıq xəstəxana xərci, yəni ən ucuz xəstəxana xərci çox güman ki, $20,000 başlayır və sizin hesabınızda ən azından $30,000 olmalıdır ki, $20,000 xəstəxana xərci kimi göstərəsiniz və $10,000 da siz Amerikada istirahət üçün bir həftəlik və ya iki həftəlik, üç həftəlik nə qədər müddətə gəlirsinizsə istirahət üçün ayırdığımız pul kimi göstərəsiniz. Green Card ilə gələnlər də həmçinin eyni vəziyyət olmalıdır. Minimum, yenə də deyirəm, 20-30 min. Tam olaraq rəsmi məbləğ göstərilməyib, çünki hələ ki məhkəmə İrazi tarixə, yəni fevral ayının 6-sı ilə səhv eləmirəmsə tarixə sürülüb və əgər qəbul olunsa, Amerikaya viza almaq istəyən hər kəs bu vizanı almalıdır. Və o cümlədən mart ayından bağlı olan səfirliklər yalnızca Amerika vətəndaşlarına xidmət edir və o halda xarici vətəndaşlara xidmət edir ki, təcili olaraq viza almaq istəyirsə, yəni emergency viza almaq istəyənlər Amerika səfirliklərindən viza ala bilərlər. Sadəcə Amerika səfirlikləri təmir desələr də və bəzi bəndlərdə göstərirlər ki, təcili viza verilir. Bu deməkdir ki, Amerika səfirliyi işləyir, sadəcə yavaş işləyir və ancaq təcili, force majeure halları olarsa və ya kimisə ölüsü varsa, kimisə təcili işi varsa, Amerikaya gəlmək istəyirsə, onda bu vizalar verilir və viza alıb Amerikaya gələ bilirsiniz. O cümlədən bir çox green card ilə bağlı yeniliklər var. Bu yeniliklərlə bağlı videolar çəkəcəm və sizə paylaşacağım. Bu qədər. Təşəkkür edirəm videonu izlədiyiniz üçün. Özünüzə yaxşı baxın.